Ölkə fiqurlu konkəs sürən kimidir? İndi izah edəcəm. Bir cüt fiqurlu konkəs sürən sonsuz spiralə girdikdə bir konkəs sürən mərkəzi nöqtə ətrafında fırlanır və əsasən buza paralel olaraq fırlanarkən ikinci konkəs sürən qolundan yapışır. Mərkəzdəki konkəs sürən fizikada eşitmiş ola biləcəyiniz mərkezdən qaçma qüvvəsinə bənzəyir. Çünki onlar digər konkəs sürənə mərkəzə doğru çəkilir. Biz eyni termini coğrafiyada insanları bir araya gətirən qüvvlər haqqında danışmaq üçün istifadə edə bilərik. Eyni zamanda yəqin ki, onların həyatı gözləri önündə parlayır. Çünki fiqurlu konkursəmə zamanı kimsə məni yerləsəydi, mənə də elə olardı. Buza parallel olan konkursürən, konkursürənlərin bir-birindən ayırmağa çalışan mərkəzdən qaçma qüvvəsinə bənzəyir. Texniki cəhətdən mərkəzdən qaçma qüvvəsi real həyat fizikasında mövcud deyil, lakin coğrafiyada biz hələ də bir çox dövləti içəridən ayıran və dövlətin gücünün sabitliyini təhdid edən qüvvələrin necə ola biləcəyini təsəvvür etmək üçün terminlərdən istifadə edə bilərik. Sonsuzluq spiralında gördüyümüz gərginlik hər yerdə mövcuddur. Fizikada, fiqurlu konku sürmədə və coğrafiyada bir çox mərkəzdən qaçma qüvvələri arasında. Heç bir hadisə və ya güc bir dövləti parçalamaq və ya birləşdirmək üçün kifayət deyil. Dövlət xarici qüvvələrin dalğalarını, qonşularının və vətəndaşlarının daxili ehtiyaclarını mənimsəməlidir. Bu sabitlik və sülh yaratmağı incə balanslaşdırıcı bir hərəkətə çevirir. Sürətləndirilmiş coğrafiya kursuna xoş gəlmisiniz. Ölkə əsasən bir dövlətin və ya sərhədlərə nəzarət edən bir hökumət vahidinin başqa bir adıdır. Lakin dövlətlər güc sistemləri tərəfindən bir yerdə saxlanılır. Beləliklə bu gün biz kosmosda beynəlxalq münasibətləri öyrənmək üçün istifadə etdiyimiz termin olan geosiyasətə baxacağıq. Buna sərhədlər xaricində, həm də sərhədlər daxilində baxacağıq. Çünki bir dövlətin digər dövlətlərlə necə münasibət qurması çox vaxt daxili münasibətləri necə qurması ilə bağlı olur. Küçük qorumağa çalışmaq hər hansı bir dövlətin öz sərhədləri daxilində və onun hüdudlarından kənarda olan dövlətlərlə, etnik və mədəni mənşəyə ortaq olan millətlərlə qarşılıqlı əlaqəsinin böyük bir hissəsidir. Daha əvvəl öyrəndiyimiz kimi, güc heç vaxt tarazlıqda olmur. Beləliklə biz bir dövlətin birliyi və yəni nə qədər sabit olması haqqında danışa bilərik və dövlətlərin sabitlik yaratmaq üçün bir çox amilləri balanslaşdırmağa çalışdıqlarını başa düşə bilərik. Ancaq bu göründüyü qədər asan deyil. Çünki sabit bir vəziyyət yaradan konkret heç bir formula yoxdur. Əgər olsaydı, dünyada daha çox sülh olardı. Dövlət birləşməsinin dəyişən dinamikasına dair nümunələr tapmaq üçün Latın Amerikası kimi oxşar xüsusiyyətlərə malik bir bölgə olan formal regionu tərk etməyə belə ehtiyac qalmazdı. Kostarikanı götürək. İspaniyadan ayrıldıqdan sonra 200 il ərzində bir neçə fərqli hökumət növü var idi. Qeyri-adi səslənsə də, Kostarika Fragile State Index-də, yəni həssas dövlətlərin münaqişə yayılma üçün nə dərəcədə həssas olduğunu qiymətləndirən illik hesabatlar sabit dövlət hesab olunur. Kostarikanın sabitliyə nail olmasının bir yolu hakimiyyətdə olanların yaratdığı hökumət növüdür. Kostarikanın hazırki konstitusiyası 1949-cu ildə qanuna çevrildi və demokratik respublika təşkil etdi. Bu o deməkdir ki, ən azı bəzi ümumi vətəndaşlar hakimiyyətdə kimin olması barədə söz sahibidirlər. Bu səsvermə və vətəndaş iştiraki yolu ilə xalqla seçilmiş məmurlar arasında münasibət quran demokratiyanın bir formasıdır. Xalqın rəhbərliyə dəstəyi mərkəzdən qaçma qüvvələrindən biridir və dövlət insanların əksəriyyətini razı salmağın yollarını tapmaqla hakimiyyəti saxlayır. 2020-ci illərin əvvəllərində Costa Rica əksər qrup şikayətlərini kifayət qədər adekvat və ya ən azından insanların əksəriyyətini razı salacaq qədər həll edə bildi. Bağmayaraq ki, bu azlıq qruplarının siyasi birlik hissini paylaşmaması anlamına gələ bilər. Lakin sabit dövlətlərdə tezziz -tez dil və din kimi ümumi mədəni xüsusiyyətlər dəstəyi kimi birlikdə işləyən digər mərkəzdən qaçma qüvvələri olur. Bağmayaraq ki, müxtəlif gərginlik yaratmamalıdır. Məsələn, Kostarika sabit hesab olunur və imigranların iş axtarması üçün məşhur bir yer olan digər ştatlarda fərqləri vurğulaya və ixtilaf yarada bilən kifayət qədər müxtəlif bir dövlətdir. Kosta Rika həm də təmiz enerji təhsil və səhiyyə kimi güclü infrastrukturə malik olması ilə tanınır ki, bu da öz növbəsində kifayət qədər sabit iqtisadiyyatı təmin edir. Həm güclü infrastruktur, həm də sabit iqtisadiyyat birləşdirici qüvvələrdir. Bir xalq olaraq onlar da cəngərliklərini qorumağa sadiqdilər və ekoturizm iqtisadiyyatın başqa bir əsas komponentidir. Beləliklə insanlarına və ətraf mühitə sərmayə qoymaqla Kosta Rika insanların özlərinə bağlı və qayğıkeş hiss etdikləri bir yerə çevrildi. Bu bütün bu insanların belə hiss etdiyini ifadə etmir. Məsələn, yerli əhalinin cəngərlikdən sıxışdırılması ilə bağlı problemlər var. Lakin bir çox kostərikalılar Kostərikanın sabit bir dövlət kimi görünməsini dəstəkləndiyini hiss edirlər. Lakin bu birləşdirici qüvvələrdən hər hansı biri zəifləməyə başlayarsa, xüsusən də iqtisadi imkanlar azaldıqda və insanların ehtiyacları artıq ödənilmədikdə və ya liderlik özünü qanunu hiss etmədikdə, ştatda hüquq-nizam pozulmağa başladığıda parçalanma üstünlük təşkil edir. Dövləti vahid saxlamaq çətin işdir. Latın Amerikasının qalan hissəsində sabit dövlətlərdən daha kövrək dövlətlər var. Çünki hər bir ölkənin müstəmləkətçilik tarixi çətin iqtisadi vəziyyətlər yaratmışdır. Venesuela daha az stabil dövlətlərdən biridir. 1920-ci illərin ortalarından bəri Venesuela iqtisadiyyatı neft ixracına əsaslanır. Bizim fikrimizcə çoxlu sərvət gətirirdi, lakin bütün iqtisadiyyat neft qiymətlərindən asılı olduqda, iqtisadiyyat ilk dəfə 1980-ci illərdə baş verən neft qiymətlərinin düşmələrinə qarşı son dərəcə də həssas oldu. Bu azalma Venesuelanın neftə olan iqtisadi inamını əslində dəyişdirməyən siyasi islahatlara yol açdı və 2014-cü ildə neft qiymətləri yenidən düşdükdə bu əmtəə böhranına səbəb oldu. Həmçinin neft dövlətlərinin iqtisadiyatlarının həssaslığı gücləndi. Kenteserf adına yenidən investisiya etmək üçün siyasi hərəkət güclü, şaxələndirilmiş iqtisadiyyatı qura bilmədi və neft emalı imkanları daha da azaldıqdan sonra 2019-cu ildə Venesuela 2020-ci illərə qədər davam edən dərinləşən iqtisadi böhranla üzləşdi. Əhalinin üçdə ikisindən çoxu çoxölçülü yoxsulluq yaşayır və hökumət qeyri-sabitliyə meyllidir. İstər təbii, istərsə də insan səbəbli fəlakətlər daxili sabitliyi yüksəldə bilər. Susisi ilə ölkədə fəlakətdən sonra insanlara kömək etmək üçün infrastruktur və imkanlar yoxdursa. Buna cavab olaraq çox sayda insan Venesuela-dan köçürlər. Beləliklə 2021-ci ildə olduğu kimi Venesuela daxildən parçalanır. Lakin mərkəzdən qaçmaq qüvvələri dövlətin xaricindən də gələ bilər. Venesuela-nın narkotik ticarətində iştiraki kimi bir çox səbəblərə görə kənar qruplar Venesuela-ya qarşı tətbiq etdiyi bir sıra sanksiyalarla iqtisadi imkanları məhdudlaşdıra bilərlər lakin 5 xəyəllər həm də ona görə təqib edilir ki, ölkələrə getdikcə məhdudlaşdırıcı olan sosialist hökumət strukturunu bəyənmirlər. Bu isə deməkdir ki, iqtisadiyyat elə qurulub ki, dövlət onun böyük hissəsinə sahib olsun və ona nəzarət etsin. Beynəlxalq Valyuta Fondu və ya Dünya Bankının qruplarla razlaşmaları kimi digər xarici qüvvələrdə bütün dünyada çoxlu gərginlik yaradan görkəmli mərkəzdən qaçma qüvvələri ola bilər. Beləliklə, bəli, bir ölkəni sabit saxlamaq asan məsələ deyil, lakin insanların birlikdə işləməsinə və ya bir-birindən ayrılmasına səbəb olan bir-birinə bağlı qüvvələri araşdırmaq həqiqətən maraqlıdır. 1900-cü illərdə siyasi coğrafiyaçılar, hətta dövlətlər arasında, xüsusən də kənd təsərrüfatı torpaqları kimi ehtiyatlar və kommunizm və ya kapitalizm kimi müxtəlif siyasi-iqtisadi sistemlərin yayılması ilə bağlı fikir ayrılıqlarını xəritələştirməklə potensial münaqişələri proqnozlaşdırmağa çalışmaq üçün modellər hazırladılar. Bu işdən ortaya çıxan fikirlərdən biri odur ki, mərkəzi bir güc sahəsi var və bu sahənin ətrafında daha az sabit olan bir zona var. Çünki o, iki böyük güc arasında qalıb. Bu parçalanmış kəmər kimi tanınır. Biz bunun baş verdiyini 1950-ci illərdən başlayaraq ABŞ və Rusiyanın Kuba vasitəsilə qarşılıqla əlaqəsində görə bilərik. 1959-cu ildə SSRİ və ABŞ soyuq müharibənin ortasında idi. Bu iqtisadiyyat və hərbi rəqabətlə dolayı yolla mübarizə aparan Gölsəsim naqişədir və bunun ortasında Kuba onu SSR ilə birləşdirən kommunist inqilabı yaşadı. Kommunizm özəl mülkiyyəti və mənfəətə əsaslanan iqtisadiyyatı ictimai mülkiyyət və hər şeyin kommunal nəzarəti ilə əvəz etməyə çalışan iqtisadi və siyasi bir modeldir. Bu, nəhayət sinifi bölmələri olan bir cəmiyyətdən və ya hökumətdən uzaqlaşmaqdan ibarətdir. Texniki cəhətdən kommunizm sosializmin bir formasıdır. Baxmayaraq ki, bütün sosialistlər kommunist deyillər. Hazırda sosialist iqtisadiyyatına ən yaxın olan Norveçdir. Kapitalizm digər tərəfdən adətən demokratiyalarla əlaqəli olan azad bazar iqtisadi sistemidir. Diqqətini mənfəətə yönəltməkdən yayınmağa çalışan kommunizmdən fərqli olaraq, kapitalizmdə fərdlər mənfəətlə motivasiya olunur və qazandıqları hər şey hökumətlərə və ya kollektivlərə deyil, fərdlərə məxsusdur. Sovet İttifaqı kommunizmə üstünlük verir, ABŞ isə kapitalizm tərəfdarıdır. Mayamidən 500 kilometrdən bir qədər çox məsafədə yerləşən Kuba ilə SSR-in nə qədər uzaq olması ilə müqayisədə bu bir sıçrayışdır. Bu ABŞ və müttəfiqlərinin kommunizmin digər ölkələri yayılmasını qarşısını almaq üçün yaratmağa çalışdıqları demokratiya bufer zonasına kommunist hökumətini qoydu. Bu mühafizə nəzəriyyəsi deyildi və hətta Kubanın kommunist inqilabından 60 ildən çox vaxt keçsə də, ABŞ-ın Latin Amerikası boyunca hökumətlərlə qarşılıqlı əlaqəsinin çox hissəsi mühafizə nəzəriyyəsindən təsirlənir. Fərqli hökumət və iqtisadi siyasətləri ehtiva etməyə çalışmaq müttəfiqləri daim və təkrar müzakirə etmək deməkdir. Və bu zaman keçdikcə kimin gücə malik olduğu və kimin olmadığı xəritəsinə yenidən cızmağın bir hissəsidir. Soyuq müharibədən kənarda, istər kommunist, istərsə də kapitalist dövlətlərində iqtisadi uğursuzluq kimi qüvvələrin yaratdığı parçalanmanın ardından başqa bir parçalanma qüvvəsi yaranıla bilər. Populizm. Populizm sistem və ya lider tərəfindən sıxışdırılan xalqın iradəsini ifadə etmək iddiasında olan bir ideologiyadır. İnsanlar hökumətə inamını itirdikdə, iqtisadi və ya siyasi vəziyyətlərinə daha rəqabətpərsdən bir hökumət yaratmaq ümidi ilə hərəkət edən və oxşar inancları paylaşan iqtidardakı insanlar itələyə bilərlər. Braziliyada 21-ci əsrin əvvəllərindən bəri iki fərqli populist hərəkət var. Birincisi 2000-ci illərin əvvəllərində liderlərin adi insan üçün daha yaxşı iqtisadi vəziyyət yaratmağa vəd edərək hakimiyyətə gəldiyi iqtisadi populizm növü idi. 2017-ci ilə qədər liderlər də mədəni gərginlikdən istifadə etməyə başladılar və hakimiyyətə gələnlər, hökumət arasında korrupsiyaya son qoyacağını və miqrasiyanın azaldılmasını vəd edən platformada yarışırdılar. İndi biz infrastruktur və ya iqtisadiyyat kimi haqqında danışdığımız bir çox qüvvələri birləşdirici və ya parçalayıcı kimi qeyd edirik. Lakin dövlət bundan daha da mürəkkəbdir. Dövlətin öz xalqını birləşdirməyə yönəlmiş ideologiya olan millətçiliyi götürün. Millətçiliyi bir tərəfdə tam birlik, digər tərəfdə isə bölücü xaos ilə bir dövlətin nə qədər vahid olduğunu ölçən bir sürüşmə çubuğu kimi düşünə bilərik. Bir tərəfdən millətçilik vətənpərvər bir şeydir. Mənsubiyyət hissi və millətdə söz sahibi olmaqdır. Bu bütün cəmiyyətin sevimli bayramlarını paradlar və pikniklərlə birlikdə qeyd etməsinin ən gözəl mənzərəsidir. Lakin xüsusilə də çoxmillətli dövlətlərdə, əgər həmin bayram və ya hadisə əhalinin bir hissəsi üçündirsə və burada əsas məqsəd əhalinin digər hissəsinin adiyyəti olmadığını bir daha təsdiqləməkdirsə, millətçilik bunun daha pis, bölücü tərəf olduğunu göstərir. Biz həm də qlobal miqyasda millətçiliyin qaranlıq tərəfinin müxtəlif dövlətlərdən olan insanların arasında bizə qarşı onlar dinamikasını dərinləşdirəndə görürük. İdeologiyaların və ya qüvvələrin əməkdaşlıq edə bilməyəcəyini deyən bir şey yoxdur. Populizm tez-tez iqtisadi və ya təmsilçilik məyusluğuna cavab olaraq millətçiliklə birləşir. Bu, iktidarda olanların ticarət razılaşmalarına qarşı dayanması və ya Brexit ilə gördüyümüz kimi ittifaqların bir hissəsi olması demək ola bilər. Yağod populist şəxsiyyətə məhkəmlənmək və digərini, xüsusən də populist qrupun iqtisadi rifahına təhdid kimi görünənləri zorakılıqla müxalifləşdirmək üçün mədəni mənzərəyə daha çox təzyiq göstərə bilər. 2008-ci ildəki qlobal maliyyə çöküşündən bəri dünyada müxtəlif millətlər arasında gərginlik və zorakılıq yaratmaq üçün birlikdə işləyən populizm və millətçiliyin yüksəlişi müşahidə olunur. Bu da bizim idarəetmə formalarımıza təsir etdi. 2000-ci illərin əvvəllərində millətçilik populyizm kombinantiyası getdikcə avtoritarizmin yavaş irəliləməsinə səbəb oldu. 2020-ci illərin əvvəllərində Braziliyada da zəif dəstəkləyici institutlara malik güclü mərkəzi lider var idi və nəzarət və tarazlıq sistemləri pozulurdu. Beləliklə, mükəmməl sonsuzluq spiralına çəkə bilən fiqurlu konqreslərində gördüyümüz incə tarazlıq dövlət daxilində qüvvələrin idarə edilməsinə yönələn bütün səylərə bənzəyir. Dövlət daxilində siyasi və iqtisadi cəhətdən baş verənlər inanılmaz dərəcədə vacibdir. Çünki bu, dövlətin necə fəaliyyət göstərdiyinə, nə qədər sabit olduğuna və digər dövlətlərlə münasibətininə təsir göstərir. İqtisadi şərait dəyişdikcə, müharibə və ya fəlakət baş verdikcə, dövlətin öz gücünü qorumaq üçün həll etməli olduğu yeni problemlər yaranır. Siyasi coğrafiyaçılar olaraq biz hələ də niyə bu burada baş verir, orada yox deyə soruşa bilərik. Yalnız indi biz gücün harada və niyə dövlətin birliyini formalaşdırmağına, münaqişələrin harada yaranıla biləceğine diqqət yetiririk. Növbəti dəfə dövlətlərin necə davranması, nəyin üstünə mübarizə aparması ilə bağlı nümunələri və onların həmişə dəyişdiklərini görəcəyik.